Qurban bayramının qədim bir tarixi var. Dini qurban kəsimi isə İbrahim Peyğəmbərin həyatında baş verən əhvalatlardan sonra başlayıb. Belə ki, İbrahim Peyğəmbərin öz oğlunu kəsmək istəməsindən sonra Allah ona qurbanlıq qoç göndərir. Bəs görəsən, Peyğəmbərin öz oğlunu qurban etməsi olsaydı, insanlar həmin adət ənənəni davam etdirərdilərmi? Bu sualla bir qisim Bakı sakinlərini üst tutdu. Bugünkü gündə hə, Allah yolunda hə, kəsərik. Evladımızı, Allah yolunda hələ canımızdan keçərik. İbrahim Peyğəmbər eləyibsə, biz nə eləməzdik ki? Necə? Əgər onu bizim Peyğəmbərimiz eləyibsə, təbii ki, biz də eləməliydik. Yəni kəsərdiniz? İki düşüncəmlə təbii ki, yox. İndiki düşüncəmlə, bəlkə də belə deyək də, 1400 il əvvəl anadan olsaydım, olsaydı həmən şərtləri deyəmərəm, amma indiki düşüncəmlə belə olmazdı. Ən azından inancımla belədir ki, yəni zaten o baş verməyəcəyinə görə bu sualın cavabı belə deyək də, yox olacaqdı. Yəni inancım budur ki, olmayacaqdı bu şey, o siz dediyiniz məsələ zaten olmayacaqdı. Amma olsa belə etməzdim, çünki məntiqi deyil. Əgər Allah təbii ki, buyursaydı, əmr etsəydi ki, evladı qurban etmək lazımdır və əgər biz də o dinin daşıyıcısı olsaydıq, təbii ki, kəsməliydik. Yəni burada artıq dünya dəyərləri nə deyər, demokratiya nə deyər və müasir dünya nə deyər anlayışı ikinci plana düşür. Necə ki, bugün hinduslar var və yaxud da o digər dinlər var ki, onlarda məsələn bizə gülməli görünən və yaxud da insanlığa belə deyək, vəhşi görünən adətlər var, onlar eləyirlər. Odur ki, əgər təbii ki, əmr olunsaydı Allah tərəfindən, biz də Allahın qulu kimi etməliydik. Yəni siz edərdiniz? Yəni, mömin olsaydım, eləyərdim yəqin ki. Allah buyurursa kesəm. Allah buyurursa kesəm. Bəli. Bir günlük, bir dəfə həyatdır da, bu, bilsiniz, sizə nətər bunu deyim, siz mənə düzgün başa düşəsiniz. Bura keçici həyatdır. İnsan gələk ahirətini fikirləşsin. İbrahim Peyğəmbər, o, oğlu İsmaili qurban kəsməsi, bilirsiniz, din biraz elə bir qarışıq bir məsələdir. Yəni, sübut olunmayan orada terminlər çoxdur, fikirlər çoxdur. Dinin məqsədi nə olub? İnsanları tərbiyyələndirmək. İnsanlar arasında bərabərliyi, bir-birinə əl tutmağı, himayədarı olunmasını təbliğ eləmək. İbrahim Peyğəmbər də heç vaxt o fikirdə ola bilməz. Hansı ata öz evladın yıxar yerə başını kəsə bilər? Yox. Nəyə görə? Nə bilim, kəsmək istəməzdim. Kimiz balasını kəsmək istəyər? Kirpi jurnalında belə bir şey var idi. Kəs qurbanı başı mollanın, böl 6 yerə 5-i mollanın. Döşdən budacan, leşi mollanın, yerdə qaldı ayaq paçası, onunla da var işi mollanın.